Bugün Yeni Azərbaycan Partiyası Yasamal rayon təşkilatının yaradılmasının 26-cı il dönümünə həsr edilmiş tədbir keçirilib. Tədbir iştirakçıları əvvəlcə partiyanın rayon təşkilatının qərargahında Azərbaycan xalqının ümumili lideri Heydər Əliyevin xatirəsinə ucaldılmış büstü önünə gül çiçək dəstələri düzüblər. Tədbir təşkilatın konferans zalında davam etdirilib. Partiyanın Yasamal rayon təşkilatının sədri Tağı Əhmədov partiyanın yaranma zərurətindən və bir sıra siyasi aspektlərdən bəhs edərək tədbir iştirakçılarını salamlayıb. Sonra Azərbaycan Respublikasının dövlət himni səsləndirilib. Ulu Öndər Heydər Əliyevin eyni zamanda partiyanın fəaliyyətində tarixi xidmətləri olmuş şəxslərin xatirələri bir dəqiqəli sükutla anılıb. Tağ Əhmədov çıxışında Yeni Azərbaycan Partiyasının yaradıcısı Ulu Öndər Heydər Əliyevə olan ümumxalq məhəbbətindən, ümummilli liderin xalqımız qarşısındakı xidmətlərindən danışıb. Qeyd edib ki, ötən əsrin sonlarında Azərbaycanda mövcud olan mürəkkəb ictimai-siyasi hadisələr, dövlətçilik təcrübəsindən xəbərsizlərin Azərbaycana rəhbərliyi müharibə şəraitində yaşayan ölkəmizi uçurma aparırdı. İnsanlar təlaş içərisində idilər. Həmçinin vurğulanıb ki, Yeni Azərbaycan Partiyası Yasamal rayon təşkilatının təməli də həmin çətin dövrlərdə qoyulub və artıq 26 ildir ki, partiyanın rayon təşkilatı bu şanlı, şərəfli yolda addımlayır. Bugün dövlətçiliyi əleyhinə fəaliyyət göstərənlərin cəhdlərinin uğursuzluqla nəticələnəcəyini deyən Tağ Əhmədov Azərbaycan xalqının belə ünsürlərə heç vaxt inanmadığını, onların xəyanətkar fəaliyyətlərini qəti şəkildə pislədiyini deyib, əmin olduğunu vurğulayıb ki, Yeni Azərbaycan partiyasını və xalqımızı qarşıda daha böyük qələbə və zəfərlər gözləyir. Tədbirdə çıxış edən Yasamal rayon icra hökumətinin başçısı Əziz Əzizov ölkə ərazisində həyata keçirilən geniş miqyaslı abadlıq və quruculuq işlərindən söz açaraq Yasamal rayonunun da bu istiqamətdə inkişaf yolu ilə irəlilədiyini bildirib. İki sahil qəzetinin baş redaktoru Yeni Azərbaycan Partiyası Siyasi Şurasının üzvü Vüqar Rəmzadə ümumxalq tribunasına çevrilən yapın tarixindən bəhs edərək vurğulayıb ki, artıq inkişafın Azərbaycan modeli dünyada özünü doğruldur və təbliğ edilir. Bütün onlar isə 26 illik çətin və şərəfli yolda əldə olunub. Vüqar Rəmzadə son vaxtlar aparılan islahatlara və sosial-iqtisadi uğurlara da toxunaraq bildirib ki, bu uğurlardan təlaş keçirənlər müxtəlif söhüş kampaniyalarına, sosial şəbəkələr vasitəsilə uğursuz vasitələrə əl atırlar. Məhz bütün onlara görə bizlərin hər birimiz dövlətimizi qorumalı, belə xəyanətkarların, yaranmaz əməllər törədənlərin qarşılarına çıxaraq qəti cavablarımızı verməliyik. Səs Media qrupunun baş direktoru Bəriz Qulyev bütün Yeni Azərbaycan partiyasının üzvlərini təbrik edib və partiyanın təsis olunduğu illərdə ölkədəki gərginlikdən, səbatsız hakimiyyətin yaratdığı xaosdan danışaraq bildirib ki, ilk gündən ölkədəki sabitliyin, inkişafın istiqamətlərini irəli sürdüyü konsepsiya ilə müəyyənləşdirən Ulu Öndər Heydər Əliyev bununla müstəqilliyimizin əbədiliyini təmin edib. Ölkədə ictimai-siyasi proseslərin mürəkkəbləşdiyi bir zamanda tarixi zərurətdən yaranan, xalqa daha yaxın olan Yeni Azərbaycan Partiyası ölkədə demokratiyanın, müasir siyasi sistemi formalaşdırdı, deyən Bəhruz Qulyev bildirib ki, bugün sosial şəbəkələrdə Azərbaycan dövlətinin və xalqının əleyhinə mənəvi terror tətbiq edilib, söhüş kampaniyaları aparılır. Xalqımıza qarşı belə çirkin kampaniyaları təşkil edən texnologlar yaxşı bilirlər ki, xalqımız söhüşlərə, təhqirlərə susan xalq deyil, məhz bu vasitələrlə sabitliyi pozmalı çalışırlar. Ancaq həmin kampaniyalarda iştirak edənlər unutmamalı, bir dəfəlik dərk etməlidirlər ki, onların cəhdləri istədikləri nəticəni verməyəcək. Gənclər adından çıxış edən Atababa Manafov vurğulub ki, Azərbaycan gəncliyi bundan sonra da Yeni Azərbaycan Partiyası, onun sədri, ölkə prezidenti cənab İlham Əliyevin ətrafında daha da sıx birləşərək ölkəmizin inkişaf və tərəqqisində fəaliyyətlərini davam etdirəcəklər. Tədbirdə bir qrup fəal partiya üzvləri diplom və fərmanlarla mükafatlandırılıblar. Sonra tədbirin bədii hissəsi başlayıb. Ölkəmizin tanınmış mədəniyyət və incəsənət ustaları bir-birindən maraqlı konsert proqramı ilə çıxış ediblər. Cabir Məmmədov, Rövşən Nurəddinoğlu, Orxan Elxanlı, Səs TV.